Vücudumuz torpaqdan yarandı. Qəlb və ruhumuz isə Rəhmanın qüdrəti ilə vücudumuzda özünə məxsus xüsusi bir yer aldı. Cisim dediyimiz bədənimizin torpaqdan yarandığı üçün elə o torpağa da bağlı qaldı. Qəlbin və ruhun yeri bu dünya olmadığı üçün elə hey yuxarılardan bir şeylərin vüslət və həyəcanını yaşadı. Bəzən səmanın gürültüsü ağlımızı heyrətə gətirdi. Şimşəklərin çaxması gözlərimizi qamaşdırdı. Yağışın yağması ruhumuza rəhmət əsintiləri olaraq layla çaldı. Qarın yağması isə başqa bir sevinci yaşatdı. Yerdə baş verənlər cismimizi əlaqədar etdiyi halda, səmadan enənlər isə qəlb və ruh dünyamıza xüsusi rahatlıq bəxş etdi. Demək ki, insan sadəcə maddədən ibarət deyil. Onun mənəvi dünyası qəlb qapılarını məna aləminə açaraq oradan gələn rəhmət əsintilərinin həsrətini çəkir. Ruhu daima vüslət əsintiləri ilə çırpınır. Qəlbi Rəhmanın təcəllalarına müştaq olur. Elə bu zaman insan həqiqi insan olur. Ey Həzrəti insan, sirrinin mənasına varır. Cismi torpaq üzərində gəssə də, qəlbində Rəhmanın ərşini daşıyaraq, ruhu məlakut aləmində pərvaz vurur. Sözlərin müəllifi İlahiyyatçı Rüfət Qarayev.